Uşaq ağlayırdı, anasından nəsə istəyirdi. Anası dedi, nə istəyirsən, ay badam gözlü balam. Uşaq dayandı və badam istəməyə başladı anasından. Bu çox gözəl bir təmsildir. Bəzi insanlar həyatda konkret nə istədiklərini bilmirlər hələ. Sən nə istəyirsən konkret? Hara çatmaq istəyirsən? Birinci onu konkretləşdir. Kim nə deyirsə, o səmtə gedirlər. Ana badam dedi, uşaq badam istəməyə başladı. Kimin ağzından nə çıxırsa, ora gedir. Yox əzizim, dayan, fikirləş, çəkil bir kənara, qərar ver. Sən nə istəyirsən, sənin verdiyin qərarı səndən başqa heç kim verə bilməyəcək özün üçün. Konkretləşdir məqsədini. Hər tərəfə qaçma, konsentrasiya elə və anla, təyin et ki, hara çatmaq istəyirsən gələcəkdə. Sağ olun.